per reti. Akşam Babayev ve Hasan Heydari ringe davet olunurlar. Akşin Babayev ise kırmızı giyimde ringe çıkıyor. Budur, onu ekranlarınızda görürsünüz. Avrupa ve Çempiyonatının bürüc mükafatçısı. Bu titulu o 2010. Yılda kazanıp bir yıl sonra ise eyni nailiyete Dünya Çempiyonatında da müvaffak olup. Hasan Heydari ise Asya Çempiyonu da 2010. Yılda ise o Dünya Çempiyonatının kızıl medalını kazanmıştı. Bir sözle çok tecrübeli iki idmançı mübarizə aparmalıdır ve mütəxəssislər bu görüşdə her iki idmançının qələbə kazanabileceğini de ehtimal edirlər. Akşin Babayev Pankration klubunun döyüşçüsüdür. Bir qədər ehtiyatla mübarizə aparır ve indi rəqibinin hücumlarının karşısını almakla beraber bu tabi ki ilk hücuma keçmeyi hakkında düşünür ama hele ki böyle bir imkan hele düşmüyor. Mübarizaya devam edip birinci roundda artık 40 saniye keçirdi. Bu müddet tersinde hele ki ne Akşin Babayev ne de Hasan Heydari efendim tetkik edebilirler. İdmançımıza iki xal kazandırır. Küçük amplitudalı fend kimi qiymətləndirilir ve adeten belə fendlere habilə əllə başa ve ayakla bədənə zərbələrə göre iki xal sayılır. İndi isə Akşin Babayev tamamıyla arxayın bir şekilde el zərbələriyle rəqibini təslim olmağa məcbur etmək istəyir. Lakin hələ ki Hasan Heydari rəqibinin bu hücumlarına davam gətirir və bəlkə də Akşin Babayevin nəhayət zərbə indirməkdən yorulacağını, taqətdən düşəcəyini gözləyir. Amma hələ ki Azərbaycan idmançısı hücumlarını davam etdirir və belə bir vəziyyətdə onun zərbələrinin çoxu rəqibin qollarına əlcəyinə deyir. Belə bir vəziyyətdə Azərbaycan idmançısı bəlkə də rəqibinin qolunu budur ələ keçirməklə ağırdıcı fənd haqqında düşünsə daha yaxşı nəticə verə bilərdi və indi o tamamilə başqa yol seçir. Ayaqları ilə boğucu fəndi tətbiq eləməyə çalışır. Və hakim görüşü dayandırır. Azərbaycan idmançısı ayaqları ilə çox qeyri-adi bir şəkildə boğucu fəndi tətbiq etməyə nail olur. Çox effektli bir qələbə alındı. Akşin Babayev 66 kilogram çəki dərəcəsində qalib gəldi. Beləliklə, həvəskar idmançıların görüşlərini də nəzərə alsaq, artıq Azərbaycan idmançıları bu görüşdə 7-ci qələbələrini qazanırlar. 7-1.